Moskvada beynəlxalq turizm sərgisi fəaliyyətə başlayıb. Sərgiyə 21 ölkə, o cümlədən Azərbaycan da qatılıb. Ölkəmiz sərgidə ayrıca stendlə təmsil olunur. Ümumi stendin daxilində isə Şuşa, Şəki və Qəbələ adlı stendlər mövcuddur. Ümumilikdə sərgidə Azərbaycanı 11 şirkət təmsil edir. Sərgi sentyabrın 9-una dək davam edəcək. Biz ilk dəfədir ki, bu il, ümumən bu son 2 il ərzində Rusiyada sərgilənirik, Azərbaycan turizm potensialını nümayiş etdiririk. O cümlədən bizim üçün xüsusi bir fəxirdir ki, biz görürsünüz Qarabağ stendini də gətirmişik. Ümumən Azərbaycan regionlarının potensialından Şəki, Qəbələ, Naxçıvan, sağlamlıq turizmi, müxtəlif məhsullarımız barəsində məlumat verib və biz görürük ki, maraq böyükdür.